Hər vaxtınız xeyir olsun. Dünən axşam 2 dənə model satmışdım Xaçet firmasına. Tavriya, bir də Dacia. Qiymətdə endirim elədiyimə görə kolleksioner belə qəşəng bir model mənə hədiyyə elədi. 1.64 Pullman. Yəni 1.64 ölçüdə belə qəşəng bir model tapmaq həqiqətən çox çətindir. Detalizasiyası çox keyfiyyətlidir. Güzgülər də var. Sonra şəsiləni. Çox qəşəng bir modeldir. Hədiyyəyə görə Azər qardaşımıza çox sağ ol deyirəm. Allah can sağlığı versin. Və mənimlə alver eləyən, mənə hörmət eləyən, hədiyyə eləyən hər bir kolleksionerə çox sağ ol deyirəm. Allah sizə can sağlığı versin. Və onu da demək istəyərdim ki, həyata həqiqətən əsas pulu yox, hörməti qazanmaq lazımdır. Hörməti qazana bilsən, həmişə sənin pulun olacaq. Özünüzə yaxşı baxın, özünüzə müğayət olun.